Bu videoda bucağın tən böləni üzərində olan nöqtələrdən danışacağıq. Lakin ondan əvvəl gəlin nöqtə və xətt arasındakı məsafədən danışaq. Fərz edək ki, bu ixtiyari A nöqtəsidir. Bu isə ixtiyari bir BC xəttidir. İki nöqtə arasındakı məsafəni tapmaq aydın məsələdir. Sadəcə olaraq iki nöqtəni xətlə birləşdiririk. Bunu D nöqtəsi adlandıraq və bu nöqtələri birləşdirək. Bu xəttin uzunluğu A və D nöqtələri arasındakı məsafə olacaq. Bəs nöqtə və xətt arasındakı məsafə necə olacaq? Çünki bu xəttdə çoxlu nöqtələr var. Bəlkə biz bu məsafəni tapacağıq. Bəlkə bu məsafəni, bəlkə də bu məsafəni. Hər birinin uzunluğu müxtəlifdir. Bəs yaxşı, bu halda vahid məsafəni tapmaq üçün nə etməliyik? Əslində bu barədə növbəti dərslərdə, xüsusilə də vektorlar və xətti cəbirdə daha ətraflı öyrənəcəksiniz. Belə ki, nöqtə və xətt arasındakı məsafəni tapdıqda ən qısa olan məsafəni seçirik. Ən qısa məsafəni tapmaq üçün isə nöqtədən xəttə perpendikulyar çəkirik. Gəlin çəkək. Beləliklə, bu məsafə nöqtə və xətt arasındakı məsafədir və bura 90 dərəcə olacaq. Bu, verilmiş nöqtədən xəttə ən qısa məsafədir. İndi isə gəlin bu nöqtə ilə bu xəttdəki başqa bir nöqtə arasındakı məsafəyə baxaq. Burada ixtiyari bir E nöqtəsi seçək. Bu nöqtə ixtiyarı olduğu üçün onu burada da çəkə bilərdik. Burada da çəkə bilərdik. Burada da çəkə bilərdik. E nöqtəsinin harada olmağından asılı olmayaraq E və A nöqtələrini birləşdirdikdə düzbucaqlı üç bucaq alırıq. Burada bu xətt perpendikulyardır. Gəlin bu nöqtəni F adlandıraq. Hər bir halda biz düzbucaqlı üç bucaq alacağıq və EF-dən fərqli olacaq. Həmçinin görəcəksiniz ki, D həmişə bu narıncı xəttdən kiçik olmalıdır. Çünki narıncı xətt hipotenüzdür. Hipotenüz isə üç bucağın ən uzun tərəfidir. D-nin kvadratı digər iki tərəfin kvadratları cəminə bərabərdir. Ümid edirəm, A nöqtəsindən verilmiş xəttdə perpendikulyar endirdikdə alınan məsafənin niyə ən qısa məsafə olduğunu anladınız. Beləliklə, nöqtə və xətt arasındakı məsafəni bildik. İndi isə gəlin bir qədər bucağın tən böləni haqqında düşünək. Burada bucaq çəkək. Fərqli rənglə qeyd edək. Bu A nöqtəsidir, bu B nöqtəsidir, bu da C nöqtəsidir. Bucağın tən böləni isə elə xətt, parça və ya şüayə deyilir ki, onu iki bərabər bucağa ayırır. Məsələn, A, B, C bucağının tən böləninə baxaq. Bu bucağı iki bərabər bucağa ayırmalıyıq. Daha səliqəli bir şəkildə çəkməyə çalışacağam. Məncə, indi daha yaxşı oldu. Bu nöqtəni D nöqtəsi adlandıraq. Bir daha qeyd edim ki, bu şüa xətt və ya parça da ola bilər. Beləliklə, burada DBC bucağı DBA bucağına bərabərdir. Bucaq DBC bucaq DBA-ya bərabərdir. Bu halda DB ABC bucağının tən bölənidir. Burada parça olduğu üçün parça şəklində qeyd edək. DB ABC bucağının tən bölənidir. Nöqtə və xətt arasındakı məsafədən danışmağımızın əsas məqsədi odur ki, sizə göstərmək istəyirəm ki, bucağın tən bölənin üzərindəki istənilən nöqtə bucağın tərəflərindən bərabər məsafədə yerləşəcək və bu halda deyə bilərik ki, bucağın tərəflərindən bərabər məsafədə yerləşən nöqtə tən bölənin üzərindədir. Gəlin burada ixtiyari bir nöqtə götürək. Burada ixtiyari bir F nöqtəsi götürək. Əslində hələ E-dən istifadə etməmişik. Bu E nöqtəsi olsun. Gəlin indi E və BC və E və BA arasındakı məsafəyə baxaq. Qeyd etdik ki, nöqtə ilə xətt arasındakı məsafəni tapmaq üçün nöqtədən xəttə perpendikulyar indiririk. Gəlin buraya perpendikulyar indirək. Bu birinci, bu isə ikinci məsafədir. Bu narıncı xətt E və BC arasındakı məsafədir. Bu narıncı xətt isə E və BA arasındakı məsafədir. İspat edək ki, bu məsafələr bərabərdir. Gördüyünüz kimi, burada iki ədəd düzbucaqlı üç bucaq var və onların hər ikisinin bərabər bucağı var. Bu halda deyə bilərik ki, A, B, E bucağı
CB E bucağına kongruentdir. DB də tən bölən olduğu üçün bu bucaq bu bucağa bərabərdir. Onların ikisi düz bucağı, üç bucağıdır. Yəni əslində onların ortaq iki bucağı var. Bu isə o deməkdir ki, onların ortaq üç bucağı var. Həmçinin bu tərəf də ortaqdır. Deməli, üç bucaq bir-birinə kongruentdir. Və bir tərəfləri ortaqdır. B, E tərəfi hər iki üç bucağın hipotenuzudur. Beləliklə, bu bucaq, bu bucaq və bu tərəf, bu bucaq, bu bucaq və bu tərəfə əsasən deyə bilərik ki, bu iki üç bucaq bir-birinə kongruentdir. Gəlin buraya nöqtələr əlavə edək. Bunu F nöqtəsi, bunu G nöqtəsi adlandıraq. Beləliklə, E, B, F üç bucağı, E, B, G üç bucağına kongruentdir. Burada B, B, T oxşarlığından istifadə etdik. Yəni, əgər uyğun bucaqlar bərabərdirsə, onda üçüncü bucaq da bərabər olacaq və bu bucaq da həmçinin bərabər olacaq. Həmçinin BTB-dən də istifadə edə bilərik. Hər iki halda da bu üç bucaqlar kongruentdir. Əgər bu iki üç bucaq kongruentdirsə, deməli uyğun tərəflər də kongruentdir. Yəni, EF parçası EG parçasına kongruent olacaq. Başqa sözlə desək, EF-in uzunluğu EG-nin uzunluğuna bərabərdir. Bu ikisi eyni mənanı əks etdirir. Deməli, EF EG-yə bərabərdir və bu iki parçanın uzunluğu bu nöqtə və uyğun tərəflər arasındakı məsafədə biz birinci halı isbat etdik. Təmbələn üzərində yerləşən nöqtə bucağın tərəflərindən bərabər məsafədə yerləşir. İndi isə əksini də isbat edək. Burada bucaq çəkək. Fərz edək ki, bu ABC bucağıdır və ixtiyari bir E nöqtəsi seçək. Beləliklə, fərz edək ki, E nöqtəsi BC və BA-dan bərabər məsafədə yerləşir və isbat etməliyik ki, E nöqtəsi tənbələn üzərindədir. Burada isbat etdik ki, əgər nöqtə tənbələn üzərindədirsə, onda məsafələr eynidir. Burada isə isbat edəcəyik ki, məsafələr eynidirsə, nöqtə tənbələn üzərindədir. Beləliklə, bu nöqtədən hər iki tərəfə indirdiyimiz perpendikulyarlar kongruent olacaq. Bu nöqtəni D. Bu nöqtəni də F adlandıraq. Burada BE parçası çəkək. Bu BE parçasıdır. Biz yenə də 2 ədəd düz bucaqlı üç bucaq aldıq. Gördüyünüz kimi, burada da bu üç bucaqların hipotenuzu ortaqdır. Pifaqor teoremindən bilirik ki, əgər üç bucağın iki tərəfi məlumdursa, üçüncü tərəfi tapa bilərik. Bu üç bucaqların iki tərəfini bilirik ki, bərabərdir. Onda üçüncü tərəflər də bərabər olacaq. TT-yə əsasən deyə bilərik ki, bu 2-3 bucaq kongruentdir. Yaxud da bu şəkildə də düşünmək olar ki, əgər düz bucaqlı 3 bucaq verilibsə, onda tərəflər kongruentdir və həmçinin hipotenuz da kongruentdir. Beləliklə, ABD 3 bucağı EBF 3 bucağına kongruentdir. TT şərtindən istifadə etdik. Bilirik ki, bucaq, tərəf, tərəf şərti istənilən üç bucaq üçün istifadə edilə bilər. Lakin, düz bucaqlı üç bucaqlı olduqda isə deyirik ki, üç bucağın iki tərəfi kongruentdirsə, onda bu üç bucaqlar kongruentdir. Eyni şəkildə, iki üç bucaq kongruentdirsə, onda onların uyğun bucaqları da kongruent olmalıdır. EBD bucağı EBF bucağına uyğundur. Deməli, EBD EB, F bucağına kongruent olmalıdır. Beləliklə, EBD və EBF kongruentdir. Əgər bu bucaqlar kongruentdirsə, onda EB tənbələndir və CBA-nı yarıya bölür. Bu qədər. Burada göstərdik ki, tənbələn üzərində yerləşən nöqtə tərəflərdən bərabər məsafədə yerləşir. Burada isə göstərdik ki, tərəflərdən bərabər məsafədə yerləşən nöqtə tənbələn üzərindədir.